Aldasız, biz hazırda Füzuli'de yeni inşa edilen havalimanının ərazisindeyik ve burada işler tam süratle devam edir. Qeyd edim ki, məhz bu havalimanının temel koyma mərasiminə Prezident İlham Əliyev de iştirak etmişdi ve havalimanının ilin sonuna dek istifadəyə verilməsi nəzər tutulur. Yolda gələndə müşahidə edirdim ki, ərazidə bütün texnikalar cəlb olunub ve işler tam süratle devam edir burada. Bugün ise bizim buraya gelmemizin esas sebebi İsrailli jurnalistlerin Füzuli seferiyle her birinizi yakından tanış etmekte. Onlar birazdan Kervansaray'a ve Füzuli'nin merkezine doğru ilerleyecekler. Bundan evvel de Füzuli'nin girişinde olan düşman postunda oldular. Orayla tanış oldular, istehkamlarla. Bundan sonra onların hem de Qubadlı ve Zəngilana da seferleri nəzərə tutulur. Qeyd edim ki, onlar dünən Ağdam'da olmuşlar. Elə biz de Ağdam'dan birbaşa yayımlarımızla sizə səfər barədə ətraflı məlumat verirdik. Orada canlı şahidinə çevrildiler ermənilərin törətdikləri vəhşilikləri. Öz gözləri ilə gördülər və müxtəlif fotolar çəkdilər. Qeyd etdilər ki, öz işlədikləri, çalışdıqları qurumlarda bu barədə ətraflı məqalələr dərc edəcəklər. Biz növbəti səfərlərdən, Qubadlıdan, Zəngilandan da, Füzulinin mərkəzindən də sizə əsas məlumatları ötürməyə davam edəcəyik. Odur ki, Real Efirini mütləq şəkildə izləməkdə davam edin.